buyurur ey insanlar, Allah ayı sizə tərəf gəlir, özü ilə bərəkət, rəhmət və bağışlanma gətirir. İnsanın həyat əlaməti nədir? İnsanın həyat əlaməti bəşəriyyət üçün həyat istəməsidir. Bəşəriyyətin dirilməsini arzulamaq həyat əlamətidir. Bugün insanlıq ölü vəziyyətdədir. Dünyanı görürsünüz. Dünya çox təhlükəli vəziyyətdədir. Dünya çox narahat vəziyyətdədir. Bunu bilən adamlar, ziyalılar, oxuyan, mütaliə edən, izləyən adamlar görür ki, dünyanın vəziyyəti ürək açan deyil. Təhlükəli vəziyyətdir. Bəşəriyyət vurnuxur, yol axtarır, boğulur. Bunu hiss eləməmək mümkün deyil. Bunu hiss eləməmək mümkün deyil və bu arzuda olaq ki, bu bəşəriyyət bu bataqlıqdan xilas olsun və olmaq potensialı var və olacaq. Allah bunun vədin Quranda verib, söz verib Allah. Üçüncü gecə nə üçündür? Üçüncü gecə bunun üçündür ki, biz fərdi həyatdan çıxaq, hamı üçün dua eləyək, hamı üçün arzulayaq və hamı üçün çalışaq. Belə bilməyin ki, bu həyat acı həyatdır. Çox şirin həyatdır cəmiyyətə xidmət eləyənlərin həyatı. Çox ləzzətli, zövqlü həyatdır. Biz o həyatın şirinliyini müharibə vaxtı dadırdıq, hiss eləyirdisə, insanlar bir-biri üçün yaşayırdı, bir-birinə yanırdı. İnsanlar bir həmdərd olmuşdular, yumruq kimi birləşə bilmişdilər. Bax, bu təkcə müharibə zamanı olmamalıdır. Əskərləri aparırdılar, tibb bacıları dedi ki, o bizim qardaşımızdır. Bəyəm sülh vaxtında gətirilən xəstə tibb bacısının qardaşı deyil, o da elə qardaşıdır. Maşınlar bir-birinlə görsən qəza eləyirdi, polis işçiləri deyirdi ki, düşürdülər bir-birinlə, danışırlar, deyilə problem yoxdur, gedirlər. Bu pis həyatdır, bu gözəl bir həyatdır, əsl arzu olunan həyatdır. Bu həyata nail olmaq üçün çalışmaq lazımdır. Bütün bəşəriyyət üçün bu xoşbəxtliyi arzulamaq iman əlamətidir. İmam Həsən Əsgər əleyhissalam 11-ci imamımız. Oğlu doğulacaqdı, yəni 12-ci imam doğulacaqdı. Bibisinə dedi Həzrət Həkimə. Həzrət Həkimə İmam Əsgər əleyhissalamın bibisidir. Dedi ona qal bizdə, indi bir oğlum dünyaya gələcək. Dalıca belə buyurdu, hansı oğul, nə olacaq? Oğlun işi nədən ibarət olacaq? Buyurdu, əlləzi yuhyillah əzzə və cəl bihil ərz. Elə bir şəxs dünyaya gəlir ki, Allah onun əli ilə yeryüzünü öldüydən sonra dirildəcək. Bu vədi bizə Allah verib, bu vədi bizə imamlar verib. Bir gün gələcək mənə inanın, mən kiməm ki mənə inanasınız? Allaha inanın. Allah buyurur ki, bir gün gələcək bəşəriyyət keyfiyyətcə tamam başqa bir həyat yaşayacaq. Bəşəriyyət yenidən doğulacaq, yeni həyat bəxş olunacaq. Söhbət təkcə ədalətin bərqərar olunmasından getmir. Söhbət ictimai düzənin təkcə hansısa bir cəhətlərinin düzəlməsindən getmir. Həyat tamam bambaşqa olacaq, bambaşqa. Bizim təsəvvürümüzdə elə həyat yoxdur. O həyatı biz təcrübə eləməmişik. Tamam başqa mərhələsinə qədəm qoyacaq həyatın bəşəriyyət. 23-cü gecə İmam Zamanın zuhuruna həsr eləyək. Heç nə itirməliyik biz. Arzulayaq, ürəkdən arzulayaq. Arzular müqəddəratı dəyişir. Bu gecə yeni il gecəsidir, bilirsiniz. Yeni ilin bir mənəvi yeni il var, bir təqvim ili var. Müsəlman təqviminə də aid deyilə bu, mənəvi ilin yenilənməsidir. Yəni, bu gecə bir illik müqəddərat təyin olunacaq. Bu gecə mənəvi doğuluş gecəsidir. Təzə il daxil olur. Təzə müqəddərat. Bu gecə Allah dəyişir müqəddəratı. Və bu gecə biz istəyək ki, biz ölü bəşəriyyətin içində yaşamaq istəmirik. Biz istəyirik bütün bəşəriyyət dirilsin və xoşbəxt olsun. Diriləndən sonra yaşamaq başqa cür ləzzət eləyəcək. O günü təsəvvür edin ki, insanlar bir-birinə müjdə verir ki, Peyğəmbər oğlu zuhur elədi. Bir-birinə göz aydınlığı verir. Əsl bayram onda olacaq. Əsl xoşbəxtlik onda olacaq və bu xülya deyil, bir dəstə adamın özünü sakitləşdirmək üçün çıxartdığı bir əfsanə deyil, özündən uydurduğu bir əfsanə deyil. Bu tarixin, belə deyək, tarixi prosesin məntiqi sonluğudur. Quran deyir, tarix bu şəkildə cərəyan eləyəcək və bu realdır, olduqca realdır və bunun üçün çalışmaq lazımdır, pasiv gözləmə mövqeyində olmaq yox, dəyişmək ki, dəyişdirəsən. Mühiti dəyişdirəsən, islah eləyəsən.
Aleyhisselamdan danışdıq, dedi ki, günün istisində çıxır, küçələri gəzir, tər axır bədənindən, üzündən. Deyirlər ki, bu isti gün vaxtı hara çıxmışsan evdən? Deyir ki, məzlum axtarıram ki, bəlkə məzlumun dadına çatım, əlindən tutum. Məsumların hamısı belə idi. Gecə gündüz cəmiyyətə xidmət üçün çalışırdılar. Peyğəmbərimiz o qədər dərd çəkirdi insanlar üçün ki, Allah Quranda buyurur ki, Ləalləkə baxi on nəfsək, az qalırsan özünü həlak eləyəsən ya Rəsulallah. Az qalırsan özünü öldürəsən insanlar üçün. Bu tərz təfəkkür dünyaya hakim olsa insanlar xoşbəxt olacaq, egoizmdən insanlıq qurtulmayacaq, ancaq öz mənafiyin üçün yaşa. Bu düzgün uyğun konsepsiya deyil. Bu konsepsiya insanları xoşbəxt eləyə bilmədi. Bunu etiraf eləmək lazımdır. Eləyə bilmədi. Bəziləri deyir ki, ümumiyyətlə insan xoşbəxt olmağa gəlməyib ki dünyaya. Eləyənmədi, eləyənmədi. Reallıq budur, amma belə deyil. Allah peyğəmbərlər göndərir ki, deyir, siz daha yaxşı yer üzündə yaşamağa layiqsiz. Bura, bu vəziyyət sizə layiq vəziyyət deyil. Bu düşüncədə olaq bu gecə. Səhər də duraq, xidmət eləyək insanlara sabahdan. Deyək, mən təmənnasız insanlara, xalqa xidmət eləyəcəm. Qonşuya xidmət eləyək, qohuma xidmət eləyək, tanıdığımız adama, tanımadığımız adama, hər kəsə. Gecə namazı ən fərdi ibadətdir, düzdür. Dayanmışıq Allahın qabağında gecə yarısıdır, heç kəs yoxdur, cəmaat yuxudadır. Əlimizi qunutda qaldırırıq, dua edir, Allahum məğfir lil müminin əvəl müminat. 40 dəfə deyirik, müminləri bağışla. 40 dəfə 40 müminin adını çəkirik, 40 insanın. Yəni, səhər durub onlara xidmət eləmək lazımdır. Bunu çatdırır. İnsanlara xidmət, təmənnasız xidmət dirli əlamətidir, həyat əlamətidir. Din bizə xatırladır ki, sən deyilsən, biz anlayışı olsun sənin üçün. Və necə insan tövbə eləyir, bəşəriyyətin də tövbə məqamı var. Cəmiyyət də bütövlükdə tövbə eləyə bilir, ayıla bilir, dəyişə bilir. Bəşəriyyəti yanlış istiqamətdə aparıblar. 70 il biz gördük, aqsaqqallar burada bizə kommunizm vədi verirdilər. Həqiqətən insanlar ürəkdən inanırdı və yaşayırdı. Getdi dalana dirəndi, put çıxdı. İndi İmam Sadiq əleyhissalam buyurur ki, bütün məktəblər put çıxacaq, bizim məktəbimizə ehtiyacı başa düşəcək insanlar. Hələ ki, vurnuxur insanlıq. Gedib-gedib yorulacaq və yorulmaqdadır. Bu yorğunluq hiss eləmirsiniz, bəşəriyyətin vəziyyətində hiss olunur. İnsanlıq yorulub artıq. Bu yorğunluğu hiss eləməmək mümkün deyil. Müasir dünyanı görürsünüz, ikili standartlar, ədalətsizlik, addım başı müasir qlobal dünyadakı münasibətlərə baxın. Güclü haqlıdır prinsipi ilə dünya idarə olunur. Əvvəllər yenə hansısa şuarların arxasında gizlənirdilərsə, indi açıq deyirlər ki, güc məndədir, mən belə eləyirəm. Kimin gücü nəyə çatır, onu eləyir. Bugün belə bir dünyanın reallığı budur. Maddi mənfəət üzərində qurulan düzəndən başqa bir şey gözləməyə də dəyməz. Bəziləri deyir ki, niyə orada insanların haqları qorunur, insan haqları belə filan. Axı, yaxşı, fərdi qaydada bu insanların haqqı qorunursa, bu toplum var ya, bu insan haqlarının qorunduğu toplum. Niyə həmin toplum, onların yaşadığı dövlət gedir başqa bir xalqın kütləvi şəkildə haqlarını tapdalayır və cəmaat da onu qəbul edir? Ayrı-ayrı hansısa haqlar qorunur, amma bu fərdlər bir toplum təşkil eləmir, bir dövlət təşkil eləyir. Həmin dövlət gedir, kobud şəkildə başqa xalqı qırır, incidir, əzir. Bu hansı insan haqlarıdır, hansı ədalətdir. Amma dinə baxırsan, din addım başı deyir ki, başqalarına xidmət ən böyük ibadətdir. Din gətirir sevgini, bütün ictimai münasibətlərin mühərriki sevgidir, hüquq deyil. Hüquq ictimai münasibətləri tənzimləmək üçün deyil. Hüquq lazımdır mütləq, hüquqsuz cəmiyyət olmaz. Amma hüquqa hər şeyi yükləyəsən, bütün münasibətlər hüquqla tənzimlənsə, o cəmiyyətdə insan xoşbəxt olmayacaq. Münasibətlər sevgi ilə tənzimlənməlidir, eşq mərkəzli olmalıdır, sevgi münasibətlərin qaynağı olmalıdır. Və bu söz deyil elə belə. Deyəsən ki, bu real deyil, bunu həyata keçirmək mümkün deyil. Görürsünüz ki, İmam Hüseynin ziyarətində insanlar 3 gündə olsa, 1 həftə də olsa belə yaşaya bilir.
Heç bir hüquq yox. Adamlar, mən bunu dəfələrlə demişəm, zəvvar danışır, deyir, oturmuşam günün altında su içirəm. Da məsələn, cibimdə pul da olmasa, biri yemək verir, biri su verir, biri ayaqqabı təmizləyir, biri ayağı ovuşdurur, biri nə bilmən, başva dolanır, bir-birini tanımayan adamlar. Bir də deyir, mən oturmuşam su içməyə, görürəm ki, bir nəfər dayanıb mənim düz qarşımda. Bax, çəkilirəm, görürəm, bu çəkilir. Deyirəm, bu mənə ələ salıb, nə istəyir bu görəsən məndən, əl çəkmir. Deyir, soruşdum, axı, niyə gəlib düz dayanmışsan mənim yanımda? Deyir ki, hərə bir şey ehsan eləməyə gətirib, mən kasıb adamam. Dedim, gücüm nəyə çatır? Günün qabağını ala bilərəm ki, kölgə yaradıram ki, sən su içəndə kölgədə su içəsən. Oturanlara, zəvvarlara bədənimlə kölgə yarada bilirəm. Bu pis şeydir, xoşbəxtliyin açarıdır bu. İnsanlıq göstərir, biz göstəririk ki, belə yaşamaq olar. Bu praktikidir, bu təkcə kağızda deyil, bu real həyatdır. Bunu transfer eləmək lazımdır ziyarət məkanlarından gündəlik həyata. Bunu eləyə bilsək, vəssalam. Bu da başlanmalıdır hər bir insanın öz şəxsi həyatından, ətrafdaşlarından, münasibətindən. Özü hamının xidmətçisi hesab eləyəsən. Amma mən sizə bir söz deyim. 20 neçə gündə oruç tuturuq. Üçüncü əhyə gecəsi bitir. Sabah çıxsaq küçəyə, bir adam orucunu yiyən yerdə görsək, özümüzü ondan üstün hesab eləsək, ibadətlərimiz heç oldu. Baxasan, deyirsən ki, mən beləyəm, bu belə. Deməyə haqqın yox. Bilmirsən onun axırı nə olacaq. Bəlkə başa düşməyib, bəlkə bilməyib. Bir nəfərə aşağı baxsın ki, mən gecə əhyə keçirtmişəm, buna bax, küçənin ortasında su içir. Bəli, pis iş görür, oruç tutmur, demirəm, deyirəm, yaxşı iş görür. Amma səbəbini bil ki, bəlkə də inşallah bilmir, hər halda məndən üstündür. Bir alim deyirdi ki, onun eybi ki, üzdədir. Eybi görsən, xoş alına ki, eybi üzdədir. Sənin bəlkə eybin nəfsinin gizlindədir. Bəlkə sən namaz oruc arxasında gizlətmirsən eybini. Bəlkə sən daha təhlükəlidir sənin vəziyyətin. İnsanlara bu şəkildə yanaşın, bu şəkildə baxın. Kərbəla şəhidləri necə idi? Kərbəla şəhidləri öz haqlarından, həyat haqlarından imamın haqqı üçün keçirdilər. İmamın haqqı nədir? İmamın haqqı bəşəriyyətin haqqı deməkdir. İmam varsa bəşəriyyət xoşbəxtdir. İmam yoxdursa yox. Bu deyir, mən öz canımı imam yolunda qurban verirəm ki, imam qalsın ki, bu insanlar xoşbəxt olsun. İmama ehtiyac havaya, suya ehtiyacdan daha artıqdır. Məhərrəmdə düz Aşura günü mən bunu danışıram. Müslim ibn Əvsəcə, İmam Hüseynin səhabəsi şəhid olur, can verir. Qoca kişidir. Başının üstünə gəlir Həbib ibn Məzahir, o da qoca kişidir. Baxır Müslimə deyir ki, Müslim, mən də şəhid olacam səndən sonra, bilirəm. Amma hər halda birdən arzum var, sözüm var, vəsiyyətim var, mənə demən yerinə yetirim. Nəsə bir şey. Deyir, səsi də zəifləyib, yaralarından qan axır. İmam Hüseyn də dayanıb da başının üstündə. Zəif səsindən imama işarə eləyir, deyir ki, nə vəsiyyət eləyəcəm sənə, nə qədər canında can var, bu kişiyə bir zərər dəysə, qiyamətdə Peyğəmbərə cavab verəməyəcəksən. Bax, bəşəriyyətin xoşbəxtliyinin açarı bu tərz təfəkkürdür, bu yanaşmadır. Əhd duasında oxuyuruq. Allahümmə cəalni min ənsarihi və əğvani. İlahi, məni ona köməkçə elə. İmam zamanı 12-ci imama. Ona köməkçə elə. Və onun dadına çatanlardan elə. Və zəbbinə ənhu. Və onu müdafiə eləyənlərdən elə. Vəl musari'inə iləyh. Musari'inə iləyh bir söz nədir? O gələndə sürətlə ona tərəf gedim. Qaça-qaça gedim. Vəl musari'inə iləyh. Vəl mümtəsilinə li əvamiri. Vəl muhaminə ənhu. Onun əmrlərinə itayət eləyənlərdən, onu himayə eləyənlərdən və sabiqinə ilə iradətihi, onun iradəsini sürətlə yerinə yetirənlərdən, onun əmrinə tabi olanlardan eləməni. Axırda deyir ki, vəl müstəşhədinə bəynəyədək, onun yanında şəhid olanlardan elə. Yəni, mən əriyim gedim, amma o dünyanı xilas eləsin, razıyam. Mən canımı verim onun yolunda, bax bu Kərbəla şəhidlərinin məntiqidir. Bu duanı eləyən ümmət özü üçün yaşayar. Mən razıyam, canımı verim, tək ki imam yaşasın və bəşəriyyətə xidmət eləsin. Mən bu yolda gedim. Gedirəm də puçluğa getmirəm ki, Allah mənə övliyalarının yanında yer verəcək. Allah da heç kəsə borclu qalmayacaq, heç bir şəhidə borclu qalmayacaq. Qiyamət günü deyir, şəhidlər də mükafatı görəndə başları aşağı düşəcək, şəhidlərin də Allah ilə qarşılayacaq. Çox çətin zamandayıq.
Dünyanın çətin halındayıq. Amma ümid qığılcımları da var. Bədbin deyilik şükür Allah'a. Heç kəsin bədbin olmağa haqqı yoxdur. Belə bir hədis var. Yusbihur rəcul fiha mu'minən və yumsi kafirən. Elə bir zaman gələr ki, səhər kişilər Allah'ın dinindədir, axşam kafirdir. Vallah, səhər dindədir, bilinmir, axşama qalacaq dində yox. Rəhmətli Mərəşi Nəcəfi ustad idi, böyük alim idi. Dərsində deyirdi ki, hər gün evdən çıxanda dərsə gəlir. Özdə dərsi də avam adamlara dərs demirdi, müştehitlərə dərs deyirdi. Deyirdi ki, and olsun Allaha, hər gün evdən çıxanda Allaha 14 məsuma and verirəm ki, axşam müsəlman kimi evə qayıdım, axşam müsəlman kimi evə dönüm. İmanı qorumaq çox fəzilətlidir və başqalarının imanı üçün çalışmaq. Bu gecəmizi, sözümü çox uzatmayacağım, bir neçə dənə münacat eləyək, sonra inşallah duanı başlayacaq. Bu gecəmizi İmam Zamana həsr eləyək. Deyək ki, ilahi, bizi dirilt və səbəb olaq, başqaları da dirilsin. Ən günahkar insanlar özümüzü hesab eləyək. Deyək ki, ilahi, sən məni dəyiş. Adamlar görəndə ki, bu da dəyişdi, ümidlənsinlər. Desinlər, bu da dəyişdisə, deməli mümkündür. Mənim dəyişməyim başqalarında ümid qığılcımı yaratsın. Ailədə görsün, ana görsün, ata görsün, qonşu. A, bu dünənki adam deyil. Qədir gecəsinin səhəri bu dəyişib, rəftarı dəyişib. Və başlasınlar ki, deməli, Allahın qudrəti hər kəsi dəyişməyə dəyər, çatar. Mən özümü belə hesab edirəm. Allah şahiddir, Allah şahiddir. Allaha deyirəm ki, əgər məni dəyişsən, oradan da qudrəti göstərəcəksən. Məni dəyişə bilsən. Hərçənd ki, dəyişə bilsən, sözü sənə aid edilə bilməz. Sənin qudrətin hər şeyə çatır. Bir nəfər alim belə münacat edirdi. Deyirdi ki, bir adam gəlir öz müdürünə, deyir ki, mən belə-belə səhv eləmişəm düzdür, amma mənə töhmət vermə. Məni bağışda da. Müdür deyir ki, eləyərəm, amma səni bağışlayacağım, obrular da cürət tapacaq, sonra da heç kəs heç nəyə əməl eləməyəcək. Qaydalar pozulacaq. Mən işi idarə edə bilmərəm. Hər çatanı bağışlasam. Bunu deyirdi, sonra deyirdi, ilahi, sən də qorxursan məni bağışlayasan, başqaları ümidlənək onları da bağışlayacaqsan. Sən ki, belə deyilsən. Sənin arzun deyil ki, gəlsinlər bağışlayasan. Sən o Allah deyilsən ki, həsrətindəsən ki, günahkarlar gəlsin bağışlayasan. Ona görə məni bağışla, başqaları da cürət tapsın, gəlsin. Bəlkə kiminsə üzü yoxdur. Görəndə ki, bu bağışlanıb dəyişib, onun da üzü olacaq, gəlsin, üzr istəsin. Sən deyilə bunu istəyirsən də Allah kimi. Başqa bir istəyin var sənin. Bağışlamaqdan başqa nə istəyirsən bəndələrin üçün? Məni bağışla ki, rəhmətin müştəriləri çoxalsın. Rəhmətin təmənna eləyənləri çoxalsın. Mən özümə deyirəm, mən cismimi gətirə bilmişəm, onu da mən gətirməmişəm, sən gətirmişsən, Ramazan ayının fəzası gətirib. Yoxsa mən hara, gecəni oyaq qalıb ibadət eləmək hara. Sən gətirmişsən, cismim indi sənin yanındadır, amma bizim ruhumuzu dirildi. Ay da bitir. Qədir gecəsindən sonra oruç tutanlar bilir, ay bitir demək olar. Bir həftə elə keçir ki, gözü açıb yumursan, ay bitir. 22 gündür biz sənin ziyafət süfrəyin kənarındayıq. 22 gündür. 22 gündür biz cənnətdəyik, həqiqətən də. İnsan kimi yaşamaq nədir onu hiss eləyirik, ləzzət içində yaşayırıq. Səndən bir xahişimiz var, elə-elə ki, həmişə davam eləsin bu halımız. Həmişə. Çıxmayaq cənnətindən. Həzrəti Adəm cənnətdən çıxdı, günahı bir tərəfə qalsın, elə. Bir söz nə üçün nalə eləyirdi, darıxırdı o günləri üçün. Deyirdi, sənin yanında nə gözəl idi. Tövbəsi belə idi. Yana-yana sızıldırdı, deyirdi, nəyi itirdim. İndi biz Ramazan ayı çıxacaq. Ramazan ayı çıxacaq. Allahın da olsun bu günlər üçün darıxacaq. Deyəcək, nə günlər idi o. Görürsünüz nə gözəl. Buranın fəzasına baxın, cənnətdir. Hiss edirsiniz, cənnətdəyik biz. İnsan sonra darıxır bu günlər üçün, bu saatlar üçün. Amma mən bir şey eşitmişəm. Eşitmişəm ki, Ramazan ayı bitəndə hamı çıxıb gedir günahının dalıca. Bir dəstəyə deyirsən ki, sən qal. Qal da getmə. Bəzilərinə belə deyirsən. Mənim səndən xahişim budur bu cəmatın adından. Ramazan ayı bitəndə, hamı gedəndə bizi saxla yanında. Da həmşəlik qalaq. Həmşəlik qalaq və da səni tərk eləyib getməyək. Bunu istəyək biz. Biz səninlə yaşayırıq bu ayı və səndən gözəl dost yoxdur. Səndən gözəl həmdəm yoxdur.
bizi qəbrə qoyacaqlar. Hədisdə var, cəmat gedəcək. Hamısın o gündən var. İndidən o günün fikrində olaq. Cəmat qoyurlar dostlar, övladlar, yaxınlar bizi qoyacaq qəbrə. O ki, deyirdi, sənin üçün canımı verərəm, filan elə hamısı başını aşağı salıb gedəcəklər. Ölmüş adamın ruhu baxır, görür hamısı getdi. Deyirlər ki, qışqırır dallarıca ki, məni burada tək qoyub hara gedirsiniz? Hər də o qəbir üstündə görsən, telefonla danışır adamlar. Biraz heç olmasa orada bunu cibinə qoyub bir diqqətlə baxa. Deyək ki, bunun üçün, bundan hamı üçün var. Orada da baxmır. Orada da iş həll eləyir. Orada da işlərini həll eləyir. Bir dəfə demir ki, məni də belə qoyacaqlar. Hədis deyir ki, cəmat gedəcək, bu fəryad eləyəcək, heç kəs eşitməyəcək. Başını salıb gedəcəklər. Allahdan nida gələcək, mənim bəndəm. Görürsən, tək qaldın. Görürsən, necə vəfasızdılar. Vəfasız o mənada yox ki, pisdilər. Başqa bir şey eləyə bilmirlər. Zatən vəfasızdılar yəni. Görürsən, getdilər. Kim qaldı? Bir sən qaldın, bir mən. Məndə həyəcanlanacaq. Allah deyəcək, amma narahat olma. Səni elə nəvaziş eləyəcəm. Səni elə sığal çəkəcəm ki, aləmi heyrətə gətirim. Düzdür, sən bunlara görə mənə günah eləyirdin. Bu adamlara görə məni unudurdun. Amma bil ki, səni elə nəvaziş eləyəcəm ki, görəcəksən, sən tək deyilsən. Mən Allaha deyirəm bu gecə, qəbrin əvvəl gecəsi gəlməmişdən qabaq. Bu səs gün içində mən deyirəm ki, ilahi, onsuz da indi də bilirik ki, səndən başqa heç kəsimiz yoxdur. Qalan şeylər səsküydü. Dostlar hamısı əzizdir, hamısı çox sevilməlidir. Amma səndən başqa mənli qeyruk, səndən başqa heç kəsimiz yoxdur. Mən etiraf edirəm, sizin huzurunuzda bu minbərin üzərində oturmuşam ki, layiq deyiləm bu minbərə. Etiraf edirəm, siz də etiraf edin. Mən deyirəm, ilahi, bilirsən ki, mən sənə bəndə olmamışam. Mən sənə yaxşı bəndə olmamışam. Bunu özüm bilirsən, sən də bilirsən, mən də bilirəm. Məliki Təbrizi deyir, Məliki Təbrizi Təbrizli bir alimdir, arifdir. Tarixə gələn neçə arifdən biridir. Allahla danışanda deyir ki, ilahi, nəfsimin əlindən o qədər qəzəbliyəm, öz əlimdən o qədər hissliyəm. İmkanım olsa deyərəm, at məni cəhənnəmə yandır, özüm baxım ləzzət alım deyim, əcəb oldu sənə, özüm özümə bunu deməyim gəlir. O qədər öz əlimdən əsəbiyəm. Amma sonra deyir ki, bilirəm, axı, dözümüm yoxdur buna. Dözümüm yoxdur. Yoxsa elə özüm özümə cəhənnəm arzulayardım. Amma mənim taqətim yoxdur o əzaba dözməyə. Əleyhissalam necə deyir? İrham zəəfə bədəni. İlahi, bədənimin zəifliyinə rəhm elə. Bədənim çox zəifdir. Dözümüm çox azdır. Məni hara aparırsan cəhənnəmə? Mənim gücüm yoxdur. Bizim ən böyük günahımız bir sözünə olub, biz zamanımızın imamının ürəyinə ox vurmuşuq günahlarımızla. Hər günah dillər zəmanə imamının qəlbinə atılan oxdur. Biz onu ağlatmışıq, biz onu narahat eləmişik. Amma bilirsiniz nədir? Bu gecə hədislərdə var, oturub bir küncdə hamımızı bağışlanmağımızı istəyir. Deyir, düzdür, məni narahat eləyiblər. Amma mən haqqımı keçirəm. İlahi, sən də onları bağışla. Bu gecə imam zaman gecəsidir. O bizi dua eləyir. İlahi, sən bu ayda da məni bağışlamasın, sənə söz gələcək. Nəuzubillah, dilim lal olsun, deyəcəklər ki, bu necə Allahdır ki, buna neçə ildir bu ibadət edirik, düzəlmir. Söz sənə gələcək. Peyğəmbər və an verəcək səni. O Peyğəmbərin ki, qiyamət günü ona danışmaq icazəsi verilən kimi, deyəcək ki, ümməti, ümməti. Birinci sözü bu olacaq. İlahi, ümmətimə rəhm elə. Sən nə cavab verəcəksən? Hədisdə var, Allah da deyəcək, rəhməti, rəhməti, Peyğəmbər narahat olma, hamısını bağışladım, hamısını bağışladım. İmam Səccad əleyhissalam gözəl söz deyir, deyir, ilahi, məni bağışlasan, Peyğəmbərin sevinəcək. Bağışlamasan, şeytan sevinəcək. Mənə görə də olmasa, öz dostum Peyğəmbərə görə bağışla, Peyğəmbərin ürəyini şad elə. Sən an verirəm o dərdini quyulara deyən Əlinin hörmətinə. Ki dərdini tənhalıqda quyulara deyirdi. Salman deyir, çıxdım şəhərdən ki, Həzrət Fatimiyə doyunca ağlayım, gördüm bir səhrada bir nəfər dizin qucaqlayıb, ya Zəhra deyib ağlayır. Məndən qabaq o gəlib, o çıxıb, Fatiməsini yad eləyir. Həzrət Fatimənin ehtiramına verirəm ki, qapı-qapı gəzdi, qapıları döydü, bir nəfər üzünə qapı açmadı. Cənnətə dəvət eləməyə gəlmişdi, bilirsiniz, cəmat. Gəlin cənnətə, qapının üzünə bağlayırlar ki,
Ey Peyğəmbər qızı, get buradan. Bir dənə mənzərəni təsəvvür eləyin. Adı gələndə deyir, canımız ona fəda olsun. Özü öz ayağı ilə qapılara gəlir. Cəmaat qapını üzünə bağlayır. Arxayın olun, bu gecə buradan gəlmişsinizsə, iş yüz düzəlib. Mən bunu cürətlə buradan deyirəm. Arxayın olun. Baxmayın, ləyaqəti özünə qədərdir. Rəhməti çəkib gətirə bilibsə, dayı buradan əlboş qaytarmaq, mən tanıdığım Allaha yaraşmaz. Mən belə tanımışam. Belə tanıttırıb özünü. Amma bu halla istəyirəm, baxın, Əl-Əleyhissalamın Kumeyl duasının tərcüməsidir. Deyir, fəbi izzətikə ya seyyidi və mövlay. Deyir, izzət və and olsun, ey mənim ağam və mövlam. Uqsimu sadiqən, and içirəm, düz and içirəm. Özüm bilirsən ki, andımda düzəm, sadiqəm. Bax, bura qulaq asın. Qulaq asın ki, ürəyimizin halı dəyişsin. Dəyişib şükür Allah'a. Amma duadan qabaq ürək sınsa yaxşıdır. Duadan qabaq qəlb sınsa yaxşıdır. Lə in tərəktəni natiqən. Deyir, məni cəhənnəmə aparsın. Əl-Əleyhissalam deyir. Məni cəhənnəmə aparsın və orada mənə danışmaq icazəsi versən. İcazə versin, danışım. Lə əzicənnə iləykə beynə əhlihə zəcicəl amilin. Cəhənnəm əhlinin arasından birdən görəcəksən ki, mən fəryad elədim, nalə elədim. Ümid eləyənlərin naləsi kimi. Məni ki, cəhənnəmə attın, cəhənnəmdəkilərin içindən birdən mənim naləm ucalacaq. Ümid eləyənlərin nalələri kimi. Lə əsruxənnə iləykə Suraxəl müstəsrixin və lə əbkiyənnə aleykə buka əl faiqin. Fəryad eləyəcəm köməyə çağıranların fəryadı kimi. Ağlayacam müsibət üz verənlərin, əzini itirənlərin ağlamağı kimi. Ağlayacam cəhənnəmin içində və deyəcəm və lə unadiyənnəkə və səni çağıracam. Necə deyəcəm? Deyəcəm, eynə kuntə ya vəliyyəl müminin, bəs sən hardasan ay möminlərin dostu. Cəhənnəmin içinə atsan da deyəcəm, bəs hardasan sən, ay möminlərin dostu. Və ya qayətə amalil arifin, ey ariflərin son arzusu, ya qiyasəl müstəqisin, görürsən cəhənnəmdəyəm, ay pənahsızların pənahı, ay heç nəyi olmayanların ümidi. Ya həbibə qulubi sadiqin, ey sadiqlərin qəlblərinin sevgilisi, sevimlisi və ya ilahəl aləmin, ey aləmlərin Rəbbi, cəhənnəmin içindən belə fəryad eləyəcəm. Sizi bilmirəm, sizi bilmirəm. Mən özümü belə hiss edirəm indi. Mən özümü bu halda hiss edirəm ki, cəhənnəmin içindəyəm bu qədir gecəsində və fəryad eləyirəm. Eynə kuntə ya vəliyyəl müminin, hardasan ay möminlərin dostu. Hardasan söz vermişdin axı əl üzdən tutacam. Cəhənnəmə də deyir getsəm, sənə ümidimi itirməyəcəm. Ondan sonra deyir, yox, sən sənə səcdə eləyən üzləri yandırmazsan. Bu sənin şənindən uzaqdır. Sən sənə ibadət eləyənləri odda yandırmazsan. Sənin tohidüyü dilinə gətirib la ilahe illallah deyənləri yandırmaq sənə yaraşmaz.